Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bir dənə Ləçər Azərbaycan ordusunu Azərbaycan əskərlərini təhqir edir. Gəlin, həmən videonu izləyək, sonra bu haqda danışarıq. Buyurun. O sizin var yoxu. Bu videolara baxıb ürəyimiz partladı. Ürəyim bulandı. Nə erməni sizdən yaxşıymış. Ay bilin. Utanmırsınız o şey videonu paylaşırsınız. Kəsirsiniz. Cəhənnəmə kəsin. Sizin balavızı elə kəssin. Bizə niyə göstərirsiniz onu? Niyə paylaşırsınız o videoları? Ay mama. Mənim burada ürəyim bulanır. Siz ermənisiniz. Mən inanmıram siz Azərbaycan əskərsiniz. Belə Azərbaycan əskərinin olmağı nasıl olmamağı, ölməyi məncə nə bilmək, ən yaxşı haldır. Bax, indi atacam hansı videodur, baxın. Bunu Azərbaycan əskəri eləyibsə, tüpürüm o Azərbaycan əskərinə. İçin qardaşım qarışıq deyirəm. O da bunu eləyibsə, tüpürüm ona da. Eşitdiniz. Buradan üzümü Vilayət Eyvazova tutmaq istəyirəm. Vilayət Eyvazı. Bu insan Azərbaycan əskərini, Azərbaycan ordusunu təhqir edir. Və bu insan publiçni çıxıb Azərbaycan ordusundan, Azərbaycan xalqından üzr istəməlidir. Biz o qədər şəhid verməmişik ki, hansısa ləçər, hansısa ermənidən dönmə Azərbaycan əskərini təhqir eləsin, Azərbaycan ordusunu təhqir eləsin. Büyünləri beləlisində fahişələr çoxalır. Çünki buna bu rejim şərait yaradır. Əgər Vilayət Eyvazı bu qadın, bu qız, bu fahişə çıxıb Azərbaycanlılardan və Azərbaycan ordusundan üzr istəməsə, biləcəm ki, bu YAP rejiminin işidir. Ondan sonra peçinizə odun qoyacam sizin. Ondan sonra düzəlməyəcəksiniz. Həqiqətən də. Azərbaycan əskəri can qoyub o torpaqları alıb. Azərbaycan əskəri öz qanı hesabına o torpaqları alıb. Amma beləncə ləçərlər Bakının barlarında sürənirdi. Gedin bunun dırnaqlarına bir baxın. Bit! Baxın, görün ki, bizə gəlib kim hansı qiymətləri verir. Videonu bəyənin və paylaşın ki, çox insan izləsin bu videonu və gedib Vilayət Eyvazı, sənə deyirəm, bu ləçər çıxıb üzr istəməsə, 4-5 gündən sonra özün haqqında yeni məlumatlar eşidəcəksən. Bu çıxıb üzr istəməlidir. Bütün Azərbaycandan, bütün Azərbaycan ordusundan.